Azərbaycan ordusu Ermənistan silahlı qüvvələrinə məxsus Qarabağda yerləşdirilmiş Xankəndinə yaxın bir ərazidə çox böyük silah-sursat raket anbarını partladıb. Bir partlayış bir neçə partlayışa səbəb olub, bir saatdan çox havada raketlər uçuşub, öz-özünə açılmış raketlər uçuşubdur. Bunun video görüntüsü var, sizə təqdim edəcəm. Eyni zamanda Ermənistan tərəfi yaxın bir məsafədən həmin partlayışı telefonla görüntüyə alıb və iddia edirlər ki, güya bu partlayış Azərbaycan ərazisində də Azərbaycan ordusuna məxsusdur və silah-sursat anbarlarını güya Ermənistan ordusu partladıbdır. Hər iki videonu sizə təqdim edəcəm və aradakı fərqi görəcəksiniz. Bu artıq dünəndən bu günə çox böyük rezonans sorub hər iki ölkənin mediasında, amma görün dəqiq atəşlə hədəfə isabət alan Azərbaycan ordusu sübutlarla təsdiq edir ki, Xankəndinə yaxın ərazidə bu silah-sursat raket anbarı darmadağın olubdur və bəlkə də Xankəndinə tökülüşən o raketlərin elə səbəblərindən də biri budur. Öz-özünə açılan raketlər. Sonra da ermənilər deyirlər ki, bəs Azərbaycan ordusu Xankəndində nə bilim uşaq bağçasını bombalayır ya doğum evini və yaxud da ki xəstəxananı. Eyni zamanda 30 oktyabr bugün günorta saatlarına olan cəbhədəki son məlumatları sizinlə bölüşəcəm. İlk öncə xahiş edirəm ki, videonu bəyənin ki, izləyənlərin sayı çoxalsın və bu video bir başqa insanlar tərəfindən izlənsin. Mən ermənilər ilk öncə bu videonu paylaşdılar. Çünki öz yanlarında baş veribdir. Azərbaycan ordusu isə bunu drone kameraları ilə necə vururlar və necə partlayır drone kameraları ilə sübutlu şəkildə ortaya qoyurlar. Baxaq gəlin Xankəndi yaxınlığında silah-sursat anbarının partlamasına. Baxın, bu bir saatdən çox davam edir. Partlayışa görə ətrafa raketlər atışır, dağılır. Baxın, görürsünüz, silah anbarından dağılır. Ermənilər iddia edirlər ki, bəs bu Azərbaycan anbarıdır. Amma Azərbaycan ordusu heç vaxt bu yaxınlığında Ermənistan ordusuna yaxın bir məsafədə əlbəttə ki belə anbar yerləşdirməz. Bu böyüklükdə anbar hansı zamana bunlar Azərbaycan ordusu fürsət əldə etdi, yaxınlığa raket anbarları yerləşdirdi. Bildiyiniz kimi raketlər uzaqdan idarə olunur, uzaqdan atəşə verilir. Sadəcə bunların başı çatmır demək olar ki. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı videonu da sizə təqdim edəcəm. Hər şey çox tez aydın olacaq. Bir saatdən çox davam edib bu partlayış. Bunlar sevinirlər. Anlamaq mümkün deyil, hansı qafanın sahibidirlər. Öz silah anbarlarının partlamasına belə sevinirlər. Və iddia edirlər ki, bu Azərbaycan silah anbarıdır. İndi mən Azərbaycan tərəfinin Azərbaycan Müdafiə Nazirliyinin yaydığı videonu, silah anbarını partlamasını sizə təqdim edəcəm və Azərbaycan Müdafiə Nazirliyi rəsmi olaraq bildirib ki, düşmən raket artilleriya silahları anbarı məhv edilib. Ermənistan mətbuatı güya Azərbaycan ordusuna məxsus döyüş sursatı anbarının məhv edilməsi ilə bağlı növbəti yalan məlumatı yayıb, lakin düşmən həmin anbarın yaxın məsafədən çəkilmiş video görüntüsünü məlumatı əlavə etməklə öz saxtakarlığını bir daha ifşa edib. Həqiqətdə isə oktyabr ayının 29-undan keçən gecə saatlarında
Ermənistan silahlı qüvvələrinin işğal olunmuş ərazimizdəki yeni inşa edilmiş raket artilleriya silahları ambarı bölmələrimiz tərəfindən məhv edilib. Video görüntüsünü izləyək. Drone kameralarıyla sənədli sübutdur. Müdafiə Nazirliyi bu videoya musiqi əlavə edib, fon musiqisi mən onun səsini almaqla təqdim edirəm YouTube qaydalarına zidd olduğu üçün, amma görüntüləri görürsüz. Dağıdılır. Və eyni görüntülər sadəcə kamera ilə çəkildiyi üçün ətrafa işıq verə bilir və dağılır. Bir qədər uzaqdan drone kameraları çəkib, baxın, eyni biraz əvvəl qeyd etdiyim videodakı kimi ətrafa raketlər yayılır, elə oldu, orada necə etsə eyni görüntü də burada da var, sadəcə ətraf işıqlı şəkildə verilib. Gecə aydınladın kamerayla. Fikir verirsiniz, bir saatdan çox davam edib və Azərbaycan tərəfi bunu öz dronları ilə necə məhv edibsə, eləcə də o dronlarla da kameraya görüntü alıb. Baxın, havada uçuşur. Bəli, video hələ də davam edir, çoxlu sayda, biraz kənardan uzaqdan çəkib. Əgər Azərbaycan tərəfinə aid olsaydı Azərbaycan ordusu, niyə bu qədər uzaqlıqda bunu çəkə bilib? İndi digər bir kamerayla gecə görüntüsündə çəkib. Niyə uzaqlıqdan çəksin? Ermənilər yaxından çəkib, çünki özlərinin yanında baş veribdir bu partlayışlar. 29 oktyabrdan 30 oktyabra keçən gecəyə qədər son baş vermiş hadisələri, cəbhədə son nələr baş verib onları sizə təqdim edəcəm. Yüksəkçinli erməni zabiti məhv edilib. Səhər saatlarından başlayaraq bir sıra yaşayış məntəqələrimiz atışa tutulub. Oktyabrın 30-u saat 07:35-dən başlayaraq Goranboy, Tərtər, Ağdam və Ağcabədi rayonlarının ərazisi artilleriya atəşinə tutulub. Ordumuz tərəfindən adekvat tədbirlər görülür. Cəbhədə oktyabrın 30-una son vəziyyət. Ermənistan silahlı qüvvələrinin bölmələri oktyabrın 29-u gün ərzində və 30-una keçən gecə cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və yaşayış məntəqələrimizi müxtəlif silahlardan, o cümlədən artilleriya və raketlərin atəşə tutub. Döyüş əməliyyatları əsasında cəbhənin Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərinə davam edib. Düşmənin hücum etmək cəhdlərinin qarşısı qətiyyətlə alınıb. Cəbhənin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinə qarşı görülən cavab tədbirləri nəticəsində düşmənin şəxsi heyəti arasında ölən və yaralananlar var. Dünən gün ərzində bu gecə saatlarında cəbhənin müxtəlif istiqamətlərində düşmən xeyli sayda canlı qüvvəsi 2 ədəd Su-25 təyyarəsi, 3 ədəd T-72 tankı, 1 PDM, 2 ədəd Smerç və 1 ədəd BM-21 qrad yayılım atəşi reaktiv sistemləri, 10 ədəd müxtəlif tipli toplu, 2 ədəd Qvozdika özü yerləyən haubitsası və bir sıra o qədər Müdafiə Nazirliyi zirehli texnika adı çəkir ki, hamısını oxumaq çoxlu vaxt tələb edir. Və sonra da bildirir ki, hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir və son məlumatlarda da bildirilmişdir dünənləri. Şuşanın çox yaxınlığında şiddətli döyüşlər gedir. Azərbaycan ordusu Şuşa istiqamətindədir. Tanrı Azərbaycanı qorusun, Azərbaycan ordusuna yar olsun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.